Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətinin Kupyansk-Uzlavoy qəsəbəsini işğaldan azad edib. Telegram kanallarında yayılan kadrlarda qəsəbə sakinlərinin Ukraynalı döyüşçüləri sevinclə qarşılaması və Azov alayının Kraken xüsusi bölməsinin əsgərinin qəsəbəyə Ukrayna bayrağını sancması görüntülənir. Мои хорошие, мои золотые, мои мальчики, дай Бог вам здоровья. Боже, мои дети, мои золотые дети, Господи. Шановні українці, вас вітає спецпідрозділ «Кракен» ГУРМО. Куп'янськ-Узловий знов під українським прапором.